Rıfan Siraclı İncidim adlı şeirində yazır ki, nə gözəlmiş bu dağların havası. Çox istədim dırmanası, çıxası. Yer tapmadım ətəyindən tutası. Qayasından bir daş atdı. İncidim. Xoşum gələr dayaz axan çayından. İz salaram ətəyində çayırdan. Qaydaram mən gəldiyim cığırla. Sel apardı, izi baxdı, incidim. Çox istədim bu dünya ilə barışam. Deyən güləm mən qaynayıb qarışam. Bir də gördüm, gözü yaşlı qalmışam, xoş gününü baha satdı. İncidim. Doğuldum ki, bir ömür gün sürəm mən. Nə yatdım ki, nə də yuxu görəm mən. Heç olmasa 40 yaşımda güləm mən. Yaş yarıya nə tez çatdı. İncidim. Mən olmuşam qara qismət bir adam. Hey axtarıb arayıram mən qadam. Tapmadım ki silkəliyəm soruşam. Qara bəxtim niyə yatdı? İncidim. Çox bezmişəm, çox demişəm öləm mən. Hesabladım, nə tutaram görəm mən. Molluya pul, məzara pul verəm mən. Ağ kəfənə haram qatdı. İncidim. Çox susadım, içəmmədim yananda. Dünya məni yandırıbdı qazanda. Bu həyatın şirinliyin dadanda zəhqum daddı, zəhər daddı. İncidim. Bu həyatın şirinliyin dadanda zəhqum daddı, zəhər daddı. İncidim.